İstədiyim odur ki, məni dərmanla təmin eləsinlər. Mən dilənçi kimi yaşamayım. Respublikanın hər yerindən hərbiçi yoldaşlar mənə hesab açıblar, pul göndərirlər. Utan vericidir. Sinif yoldaşlarım, qızlar mənə pul göndərir. Utan vericidir. Üşüşüşüşüş. Belə olmamalıdır. Onlar mənə belə görməyiblər heç. Bayaqdan məktubuma nəsə ağızlarına gələn cavabı yazırdılar. İndi iş məktubuma cavab da yazmırlar. 7 il, 8 il bundan qabaq ev verməli idilər. İndiyə kimi mənzili də verməyiblər.